Rəhman və Rəhim Allahın adı ilə. Salam dostlar, Ukraynadan sifariş etdiyimiz toxumlar artıq gəlib çıxmışdır. Bu, beynəlxalq bağlama sayılmır, Novopost vasitəsilə Ukrayna daxilinə çatdırılır və sağ olsun Ukraynada yaşayan tələbə yoldaşlar, təşəkkürümüzü bildiririk Murada və Elxana, onların sayəsində, onların vasitəsilə Azərbaycana gəlib çıxmışdır, yəni bu Ukrayna daxili çatdırılma hesabı olmur və burada bu il yaz qabağı mövsümlə əlaqədar olaraq toxumlar sifariş vermişik, eləcə də gübrələr sifariş vermişik və burada birinci ilkin olaraq biz nümunə üçün sifarişlərimizi vermişik və bu da onların siyahısıdır. Yəni bir səhifəli toxum sifariş etmişik. Onların mağazanın möhürü və imza ilə təsdiq olunmuş halda göndərilib və burada da mallar haqqında ətraflı məlumat verilib. Burada brend, növü və adları, həmçinin burada qiymətləri qeyd olunmuşdur. Burada toxumlar vardır və bir neçə kübrə vardır. Bitki tərəvəz toxumları, həmçinin ağac toxumu, gül toxumu. Gördüyünüz halda hermetik şəkildə büküblər. İndi görək burada toxumlar nə qədər və hansı vəziyyətdə gəlib çıxıb. Adətən Çindən sifariş etdikdə onlar yalancı toxum və yaxud vaxtı ötmüş toxumlar göndərirlər. Amma Ukrayna saytlarında çox etibarlı toxumlar əldə etmək olar və biz də bu saytı, mağazanı seçmişik. Burada qiymətlər ucuz, həmçinin çeşidlər çoxdur. Başlayaq toxumlara. Elə birinci bundan. Gördüyünüz kimi onlar bizə hədiyyə göndəriblər və görək hədiyyədə nələri vardı. Bu onların saytları və əlaqə məlumatları, vizit kartları və burada isə yantar turşusu. Duz halında, paraşok halında yantar turşusu göndəriblər ki, bu da bitkilərin, şitillərin immunitetini gücləndirmək üçün sağ olsunlar hədiyyələrinə görə. Bu isə Pravoslav kilsəsinin təqvimidir. Yenə buna görə də sağ olsunlar. Hər halda onların inancılarıdır. Hər kəsin inancına hörmətlə yanaşırıq. Sağ olsunlar. Belə. Başlayaq indi elə bundan. Bu kübrədir. Greenbelt firmasından məxsus Agricola kübrəsi. Şitillər üçün və ev gülləri üçün 100% həll oluna bilən məhlul 50 qram təşkil edir. Burada bunlar çox baha qiymətədir. Və biz həmin saytdan 50 qram burada qeyd olunub. Çox ucuz qiymətə sifariş etmək olar. Bu da endirim kampaniyasında idi. 6 + 6. Bu da güllər üçün kübrədir. Gel halında olduğu hiss olunur. Və sonra qalıb bu Greenbelt firmasına məxsus növbəti pomidor, badımcan, biberlər üçün 50 qramlıq 100% həll olunan məhlulda hazırlana bilən kübrədir. Bu da Greenbelt firmasına məxsusdur və ən çox istifadə olunan tərəvəz badımcan, pomidor, biber olduğu üçün buna daha çox ehtiyac var. Biber demişkən, bu da digər biber növü. Tarixinə nəzər yetirək. 2017-ci ildə vaxtı bitir. Hər halda ümid edək ki, düzəlmə qabiliyyətini itirməyib. Bundan 2 ədəd sifariş etmişik. Bu ikincisi. Zalatoy Dost adlanır. Semena Ukrayna firmasının məhsuludur. Bu da ağ rəngli badımcandır.
Bunun tarifi isə 2022-ci ilə qədər 2016-cı ildə toxum əldə olunub, götürülüb və bu da Semina Ukrayna firmasına məxsusdur. Bu isə girdə badımcan. Bunun vaxtına daha çox var. Və bu da qırmızı biber, Elit Sort firmasına məxsusdur. Biz hamısına adətən bolqar biberi deyə adlandırırıq. Bunun vaxtı da var. Və növbəti Pojarovski Zolotoy pomidor növü. Bunun da vaxtı bitib, amma pomidor sortu adətən 5 il, 6 il öz düzəlmə qabiliyyətini saxlayır. Və sonraki isə Ukrayna Semina, Ukrayna toxum firmasına məxsus Türk qərənfili növüdür, qarışıq halda. Və 2021-ci ilə qədər vaxtı olduğu qeyd olunub. Və bu da iri çiçəkli begoniya növüdür. Çox güman ki, içərisində ampulada yerləşdiriblər toxumu. Agropak firmasına məxsusdur. Toxumuna gəlin nəzər yetirək. Burada 20 ədəd toxum olmalıdır. Budur, qeyd etdiyim kimi ampuladadır. 20 ədəd çox güman ki olar və toxumu əgər fikir verirsinizsə kiçik, lakin üzəri emal olunmuş, yəni maddələr vurulmuş haldadır. Yəni kübrə həmçinin köklənməni sürətləndirmək üçün xüsusi maddələrlə emal edirlər, həmçinin dezinfeksiya edib bu əməliyyatı edirlər, yəni onun düzəlmə qabiliyyətini çoxalsınlar. Sonra keçək digər toxumlara. Bu toxumlar da adətən böyük qablardan götürüb kiçik şəkildə sayını azaltmaqla qablaşdırırlar firma tərəfindən. Buna görə ki, az sayda alıcılar ala bilsinlər. Ona görə bunların qablaşdırılması sadə şəkildədir. Və bu başda qarpız, Royal Majestic qarpızı, qarpız toxumu daha doğrusu. Bunun böyük paketdən kiçik paketə özləri qablaşdırıblar. Royal Majestic. Bu saytda böyük qablarda da böyük miqdarda ala bilərsiniz. Sonrakı isə balqabaq növüdür. Novinka balqabaq növü. Adi balqabaq formasında. Daha sonra isə bu da qarpız növüdür. Çernogorets. İkinci bizdə Çernogorets qarpızı olmalıdır. Bəli. Çernogorets növündə qarpız növü. Bu da fikir versəniz bilərsiniz. Adaqum qaroxudur, yəni qaroq toxumudur. Adaqum növündə, yəni məhsuldar bir növdür. Hər halda saytda belə qeyd olunur. Daha sonra elə bu çiçəkdən başlayaq, güldən. Petunia növüdür, Zvezdapad Petunia növü və çox güman ki, bu da qalın olduğu üçün yəqin bu da ampulada yerləşdiriblər. Bunu isə səhv etmirəmsə qramla almışdıq. Burada çox kiçik toxumlar olduğuna görə artıq sayla yox, qramladır. Budur ampulada. Ampula özü qramlarla dərəcələnib. Çoxlu sayda toxum. Və bu da
Ogorod.ua saytının özünə, yəni Ogorod firmasına məxsus qablaşdırmadır. Daha sonra bu pomidor Trogoyak pomidor növüdür. Səhv etmirəmsə, indeterminant olmalıdır. Növbəti oranj pomidor növü, sarı rəngdə, daha doğrusu apelsin rəngində və pustotelli belli, yəni biber formasına oxşayır, içərisi bir qədər boş olur. Bu da Ogorod firmasının özünə, saytın yəni özünə məxsus qablaşdırmadır. Bu da küknar toxumu, Avropa küknarı, yel evropeyski, evropeyskaya növü. Sonra armud formalı Grusha rozovaya pomidoru və növbəti, həmçinin sonuncu toxum isə kiparisdir, həmişə yaşıl kiparis. Bunun bir çox formaları olur. Hər halda biz şəkildə gördüyünüz formasını saytda da gördük. Ümumilikdə budur. Nəzər yetirək hamısı bir yerdə mallar. Yəni, inşallah bunları əkdikdən sonra onların çıxışının necə olduğunu, qısa məlumatları növbəti videolarda sizə təqdim etməyə çalışacağıq. Bir şey də qeyd edeyim. Burada məhsulların çoxunun üzərində ayrıca olaraq qeyd olunub. Bez qumu, yəni yeni modifikasiya olunmuş toxumlar deyil. Yəni bunlara bu əsasən o toxumlarda qeyd olunur ki, bizim adət etmədiyimiz formada və rəngdədir. Yəni ağ badımcan, bu sarı biber. Siz də sifariş etmək istəsəniz, çətinliyiniz olsa bizə müraciət edə bilərsiniz. Sağ olun, Allah amanında.